بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد. أما بعد، دوام edirik كشف شبهات كتابını رسالةni محمد بن عبد الوهاب رحمه الله onun bəzi şərhlərini və mətnə qayıdaraq yenə oxuyuruq müəyyən yerlərini hansına ki şərhə ehtiyac var və keçən dəfə müəyyən şərhlərə toxunduq. İndi də davam edirik. Və Şeyh Rahimahullah deyir ki, "Və həzə təvhid huvə mənə qəvlik lə iləh illallah." Bu təvhid, hansı ki mənası bunun lə iləh illallahdır. "Fənnəl iləhi indəhum huvəlləzi yuqsadu lə əcli həzil mursi və kənə mələkən, o nəbiyyən, o valiyyən, o şəcərən, o qabran." Yəni, bu mətini oxumuşduq. Yəni, onlar üçün, müşriklər üçün ilah nə kimi şeylərə deyirlər onlar? İlah, yəni, ibadət olunan. İstəyir, yəni, orada məqsəd mələk olsun, peyğəmbər olsun, övliyə olsun, daş olsun, ağac olsun, cinni olsun və s. Yəni, burada yəni, ilah mənası qabaqki müşriklər qəst edirdilər ibadət olunan kəsləri, yəni məbudları qəst edirdilər. Yəni məqsədləri xaliq deyildi, razıq deyildi, yəni ruzu verən, idarə edən, yəni yaradan. Bunlar qəst olunmurdu. Fəinnəhum yələmunə nəzəlikə lilləyi vəhdəhu. Çünki bilirdilər ki, bu kimi şeylər, yəni yaratmaqdır, ruzulandırmaqdır, idarə etməkdir. Bu kimi şeylər yalnız Allaha məxsusdur. Kəmə qaddəm tülək. Necə ki, qabaqda sənin üçün bunu gətirmişdim dəlilləri ilə. Və ona gördük ki, İlah mənası müşriklərə görə günümüzdəki, zamanımızdakı müşriklərin qəst etdiyi, yəni seyid mənasıdır. Yəni, indi ona seyid deyirlər, qabaq ona ilah deyirdilər. Fəətəhum nəbi sallallahu aleyhi və səlləm yədəuhum ilə kəlməti təvhid və hiyə lə iləh illallah və Allah Rəsulü sallallahu aleyhi və səlləm gəlib onları təvhid kəlməsinə, lə iləh illallah kəlməsinə çağırdı, hansı ki, həmin o ilahları və günümüzdəki, zamanımızdakı müşriklər Seyid adlandırdığı, o vaxtki müşriklər ilah adlandırdığını neynəsinlər? Tərk etsinlər, yalnız Allaha ibadət etsinlər. Vəl-murad min həzil kəlmə mənəhi. Və bu kəlmədən, necə ki, keçən dəfələrdə götürdüyü mənasıdır. Yəni, bu kəlmə deyəndə mənası qəst olunur, təkcə ancaq ləfzi yox. Çünki cahil kafirlər belə Peyğəmbər sallallahu aleyhi və səlləmin bu kəlmədən muradını başa düşürdülər. Yəni, lə iləh illallah kəlməsindən. O da nədir? Allahı ibadətdə təkləşdirməkdir və ondan savayı hər bir ibadət olunanlardan uzaq durmaq, onu danmaq, inkar etmək. Çünki onlara deyəndə ki, lə iləh illallah deyin, onlar nə deyirdilər? Onlar deyirdilər ki, o bir o bu qədər ilahı bir ilah mı etdi? Həqiqətən bu çox deyir, təəccüblü bir haldır. Yəni, onların cavabı belə olmuşdu. Və ona görə deyir ki, feyzə əraf da ənəl cühəl kuffər yərifunə zəlikə və biləndən sonra ki, qabaqki cahil kafirlər bunun mənasını bilirdilər. Təəccüblü o haldır ki, indi İslamı iddia edənlər bu mənanı bilmirlər. Yəni, bu kəlmənin təfsirini düz əməlli bilmirlər. Hansı ki, qabaqki cahil kafirlər bunu bilirdilər. Bəli yazun ənə zəlikə huvə tələffüz bi hurufi. Əksinə, yəni, hətta içlərində eləsi var ki, günümüzün müşriklərinin içlərində eləsi var ki, deyir ki, ancaq deyir, tələffüzdür bu. Yəni, lə iləh illallah ancaq tələffüzdür. Heç bir məna kəsb etmədən, heç bir eytiqat qəlbdə heç bir eytiqat tutmadan, heç bir məna daşımadan. Ən deyir, yəni, üstünü, ən savadlısı elə zənn edir ki, Mənası var, təkcə ancaq tələffüz deyil, amma mənası nədir? Allahdan başqa yaradan yoxdur, Allahdan başqa ruzulandıran, idarə edən yoxdur. Yəni, bu kimi deyir, lə iləh illallah deyəndə, deyəndən nə xeyr var ki, əgər qabaqki müşrik cahillər bundan daha yaxşı bilirdilər lə iləh illallah mənasını. Bu, yəni, mətin Muhammed ibn Abdülvahabın dediyi mətindir. Ondan sonra gəlir, keçən dəfə götürmüşdü Salih Əli Şeyh Həfzəhullahın şərhini və bu gündə onu, yəni bu şərhini götürürük. Bu, yəni bu mətnə aid olan şərhini götürürük. Yəni şərhini deyəndə ki, müəyyən hissələrini də belə deyək ki, mövzunu açıqlamaq üçün. Və deyir ki, Şeyx Salih Həfzəhullah vəsul ilə mərrətən rahiməhullah hər ər-rububiyyə qeyr-ül-uluhiyyə mutləqan. Və günlərin bir günü, yəni Muhammed ibn Abdülvahab imam, yəni mücəddid,
soruşulur ki, rububiyyət elə uluhiyyət mənasıdır, yoxsa ayrıdır, biri obrusundan ayrıdır. Və deyir ki, "Və həl Rab lə yutləqu və həl Rab lə yutləqu və yurad bihil ilə." Yəni Rəb ilah mənasında işlənir, yoxsa yox. Fə əcəbəl imam və imam rahimahullah deyir, cavab verir. Və deyir ki, "Hiyə mudawwinə fi əcvibəti mərufə." Yəni bu deyir, yəni onun deyir, məruf deyir, məşhur deyir, cavablarında deyir, keçir, kitablarında, risalələrində keçir. Yəni bu cavab, şeyxin bu cavabı deyir ki, uluhiyyət və rububiyyət, ilah və rəb elə ləfzlərdəndir ki, izə iştəməyət iftəraqat. Onlar birləşəndə ayrı-ayrı mənalar daşıyır. Ayrılıqda gələndə isə eyni mənanı daşıya bilər. Aydındır, yenə təkrarlayıram. Əgər bir cümlədə işlənirsə, yəni bir yerdə, bir məqamda işlənirsə, ilah və rəb, mənaları fərqlənir. Əgər ayrı-ayrılıqda, ayrı-ayrı mövzularda, birində rəb işlənir bir mövzuda, başqa mövzuda ilah işlənir, yəni bunların mənası eyni ola bilər. Bənzir nəyə? İslam iman kəlmələrinə, ləfzlərinə. Yəni, İslam iman bir araya gələrsə, ayrı-ayrı mənalar daşıyacaq, necə ki, Cəbrail Əlisanın hədisində. Düzdür? Yəni, İslam barəsində Cəbrail Əleyhisselam sual verəndə Peyğəmbər sallallahu əleyhi və səlləm bir cavab verir, iman barəsində sual verəndə başqa cavab verir. Amma ayrı-ayrılıqda gələndə mömin hələ müsəlmandır, müsəlman hələ mömindir ayrı-ayrılıq mövzuda. İslam hələ imandır, iman hələ İslamdır. Eyni də burada rububiyyət, yəni rəb elə ilahdır, ilah rəbdir, amma bunlar bir yerə, bir araya gələrlərsə rububiyyət ayrı məna daşıyacaq, uluhiyyət ayrı məna daşıyacaq. Yəni şeyxin cavabı bu cür nə olur? Və deyir ki, fəqat yutləqu rab vahdahu və bəzən deyir, yəni rəb təklikdə gəlir və yəni bihil əl-ilə və orada məqsəd deyir, ilahdır. Rəb gəlib təklikdə və məqsəd orada ilahdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəsf edir, qulun halını vəsf edir qəbrə girdikdə. Yəni, qulun halı qəbrə girdikdə Peyğəmbər sallallahu aleyhi və səlləm vəsf edir onu. Nə deyir? Və yətihi mələkəni fəyəclisənihi fəyəqüləni ləhu mən rabbuk. Gəlir iki mələk, otuzdurur onu, yəni qəbirdəkini otuzdurur və ona sual verir. Birinci sual nə olur? Rəbbin kimdir? Rəbbin kimdir? Yəni, kimə ibadət edirdin mənasında? Yəni, ilahın nədir? Hə? Rəbbin kimdir? Yəni, kimə ibadət edirdin? İlahın nədir? Niyə görə nədir? Çünki nədir burada? İbadətə qayıdan şeydir. Şəxsə yox. Aydındır. Rəbbin kimdir? Ona görə burada kim deyilməlidir. Amma ilahın nədir? Yəni, ibadətə görə deyilir. Aydındır. Yəni, məqsəd burada odur ki, Rəb ilah mənasında işlənir. Aydındır. Yəni, məbud mənasında işlənir. Ləənnəl ibtilə ləm yəqafir rububiyyə. Çünki o imtihan qəbirdəki rububiyyətə görə deyildi. Məhər kim xaliqi inkar edirdi ki? Rəbbi kim inkar edirdi ki? Sual, kimə ibadət edirdin idi? Aydındır. Nəyi ibadət seçmişdin özvə? Nəyi ümumidir deyə, ona görə nəyi deyirəm? Başışdın. Yoxsa ki, kimidir? Yəni, Allaha qayıdırsa, kimidir? Amma sualdır deyə, sualdır deyə. Ağac ola bilər, daş ola bilər, övliyə ola bilər, canlı ola bilər, cansız ola bilər. Nə deyir ki ona? Nə deyir ilahın? Aydındır. Aydındır bu. Və sonra deyir ki, həmçinin Allah təala buyurur, İttəxəzu əhbərahum və ruhbənahum ərbəbə min dunilləh. Tövbə surəsi 31-ci ayədə Allah təala buyurur ki, onlar öz rahiblərini, öz baş bilənlərini, öz rahiblərini Allahdan savayı özlərinə rəb seçmişlər. Yəni, rəb seçmək, Peyğəmbər s.ə.v. təfsir edir də bunu sahabəsinə, Ədib ibn-i Hətmə, radiyallahu anhəyə. Nə deyir? Ədib ibn-i Hətm deyəndə ki, onlar məgər ibadət edirdilər ki, onlara, yəni, xristiyanlar məgər öz baş bilənlərinə, öz keşişlərinə ibadət edirdilər, xeyr. Deyir ki, innahum ləm yəkunu yəbudunəhum. Onlara ibadət etmirdilər.
Yəni ibadətdən söhbət gedir, amma Rəbb deyilir orada. Aydındır? Məbuddan söhbət gedir. Walakinnahum kanu iza ahallu lahum shay'an istahalluhu wa iza harramu alayhim shay'an harramuhu. Lakin onlara deyir, yəni bir şey halallaşdıranda bunlar da halal görür onu, haramlaşdıranda onu haram görür. Yəni bu da onların ibadətidir. Nəyə qaytardı? İbadətə. Yəni amma deyiləndə nə dedi ayədə? Onlar Rəbb seçmişdilər. Aydındır? Demək burada Rəbb mənası nədir? Məbud. İbadət olunan. Fəsara təfsir rububiyyə bil ubudiyyət. Demək, burada rububiyyət təfsiri ubudiyyət təfsirinə. Yəni, rububiyyət burada təfsir olunur ubudiyyə ilə, ibadətlə. Və həmçinin Allah subhanahu və teala buyurur, وَلَا يَأْمُرَكُمْ أَنْ تَتَّخِذُ الْمَلَائِكَ وَالنَّبِيِّينَ أَرْبَابًا Və deyir, Allah sizə əmr etmədir ki, həmçinin sizə əmr etmədir ki, əmr etmədi ki, siz mələkləri və peyğəmbərləri özünüzə rəb tutasınız. Yenə nədir burada rəb? İbadət mənasındadır. Əyəmurakum bil küfr bədə iz əntum muslimun. Siz təslim olandan sonra məgər sizə küfrümü əmr edər? Yəni, təslim olmaq nədir burada? İbadətdir. Hə? Yəni, əlihə. Yəni, qəst olunan burada rəblər ilahlardır. Yəni, ənəhu yuridu ənə ləfsə rab vəl iləh kə ləfsəl isləm vəl imən. Yəni, şeyh burada qəst edir ki, rəb və ilah mənası, yəni bu ləfs, İslam və iman ləfsi kimi eynidir. İzəçdəmə iftəraqat. Bir araya gələrlərsə, ayrı-ayrı mənalar daşıyar. Ayrılıqda işlənərlərsə, eyni mənanı daşıyarlar. Lakin yəkunu dəlalətə əhədihmə, yəni ər-rab aləl iləh, immə dəlalətə tədəmmun, əv dəlalətə billüzum. Lakin deyir, bunların bir-birinə deyir, işarəsi, bir-birinə dəlalət etməsi, yedir məzmuni dəlalətdir, məzmuni şəkildə. Dəlat edir. Məzmunu nədir? Yəni, ya onun məzmununda var, yəni rububiyyət məzmununda, yəni onun içində uluhiyyət də var, ya da ki, uluhiyyət gərəkdirir rububiyyəti. Aydındır. Yəni, bunlar işlənəndə biri o digərsini gərəkdirir. Aydındır bu. Yəni, demək istəyir ki, yəni, rububiyyət əştəmilü əl-uluhiyyə. Yəni, rububiyyət özündə əhatə edir, ihtiva edir uluhiyyəti də. Ona görə Rəbb deyəndə içində uluhiyyət də var deyə uluhiyyəti də əhatə edir. Bu, yəni, ləfslərin dəlalət mənası usul fiqdə keçən mövzudur. Ona görə çox bunu üstünə getmirik. Yəni, məqsəd burada nədir? Məqsəd odur ki, وَمِنْ كَوْنِهِ اِلَٰهًا اَنْ يَكُونَ رَبَّنْ Və ilahın dir Rəbb mənasına gəlməsi, keyfi yubədun nəs, yəbudun nəs, mən ləysə bir Rabb. Yəni, mənası odur ki, yəni insan, Allah təala Quranda Rəbb işlədəndə onu. Mənası odur ki, yəni Rəbb olmayan bir kəsə necə ibadət edə bilərlər insanlar? Yəni, Rəbb olmalıdır ki, ki o ilahlaşdırılsın da, ibadət olunsun, aydındır. Yəni, Rəbb xüsusiyyəti onda, yaratma xüsusiyyəti olmalıdır ki, Onda ruzu vermək xüsusiyyəti olmalıdır, idarə etmək xüsusiyyəti olmalıdır ki, yəni rububiyyət xüsusiyyəti olmalıdır ki, onda ubudiyyət də olsun, uluhiyyət də ona nisbət olunsun. Demək, rububiyyət nə nədir burada? Gərəkdirdi uluhiyyəti, aydındır. Yoxsa Rəbb olmayana niyə ibadət edəsən ki sən? Aydındır. Əgər ruzu vermirsə, yaratmırsa, ona ibadəti niyə sərf edəsən ki? Aydındır. Yəni rububiyyət burada nə inir? Uluhiyyəti gərəkdirir. Ona görə bax fikir ver Allah təala nə deyir? Ə yüşrikun mə lə yəxluqu şeyən və hum yuxləqun təəccüblə. Məgər onlardır heç bir şeyi yaratmayan, özləri yaranmış halda, özləri yaranmış halda olan bir şeylərə mi ibadət edirlər? Başa düşün. Heç nə yaratmayıb, özü yaranıb. Sən ona ibadət edirsən, yəni. Yəni bu sual təəccüb sualı. Yönəlir kimlərə? Müşriklərə. Ki siz özünüz bilirsiniz ki, Heç nə yaratmayıblar onlar. Özləri yaranıb. Yəni, belə bir təqdirdə olan ilahı, yəni, özünüzə rəb seçmişsiniz. Aydındır. Lə şəkkə ənə mən lə yəxlüqü, lə yəstəhiqü lilvə. Şək yoxdur ki, yəni, heç bir şey yaratmayan ibadətə də layiq görülmür. Yəni, heç bir xüsusiyyəti yoxdur, heç bir üstünlüyü olmayan niyə ibadət olunsun ki? Aydındır. وَهَذُ هُوَ الْمَعْرُفُ عِنْدَ الْعَرَبِ Və ərəblərdə məruf olan məna budur. Yəni, ərəb bunu belə başa düşürdü. Və ona görə fikir ver, mətində nə deyir? Qabaqki müşriklər, yəni ərəblər, köklü ərəblər bunu düzgün anlayırdılar. Ona görə etiraz edirdilər. İndikilər bunu başa düşmədiklərinə görə
o şirkət o zəlalətə düşürlər, qabaqkılar düşdüyünə. Etiraz etmədən. Aydındır. Deyir ki, mən lə iləhə illallah deyirəm, oyla yanaşı Allahdan qeyrisinə ibadət edir, Allaha şərik qoşur onu. Çünki başa düşmür. Lə iləhə illallah mənasını başa düşmür. Necə ki, şeyx mətnində deyir, lə iləhə illallah mənasını başa düşmür. Ən üstünü, ən elmlisi, mənanı başa düşənlərin ən elmlisi deyir ki, Allahdan başqa Allah yoxdur. Allahdan başqa yaradan yoxdur. Allahdan başqa idarə edən yoxdur. Yəni, rubiyyət vəsfini verir. Hansı ki, deyir, sahabələrin, tabiinlərin, ondan qabaqçıların dövründə məruf məna nə idi? Yəni, ilah ibadət olunan demək idi. Yəni, xaliq demək deyildi. Yəni, aydındır bu. Ta o vaxta kimi ki, Yunan kitabları tərcümə olundu, kəlam əhli çıxdı, kəlam elmi artdı, və sərə hünəkə xalət beynə məcəət bihi şəriə və məfi ulumul yunan və dil qarışdı insanlara. Yəni, Yunan kitabları tərcümə olunandan sonra, fəlsəfə kitabları tərcümə olunandan sonra, kəlam elmi yarandı, kəlam əhli yarandı və qarışdırdılar şəriət gətirdiyi bir şeylə Yunan elmləri olan şeyləri bir-birinə qatdılar. Fəlləzinə tərcəmu həzil kutub qarəhə mən qarəhə və cəəlül qastəl əzəm ən yanzur əlməru bi həzil əlmələkud və yəsbutub rubiyyətullah. Və nəticədə deyir, yəni, oxuyan oxudu, qarşan qarışdı və ən böyükdir məqsədi nə tutdular? Yəni, insanın Allahın rububiyyətini ispat etməsini. Yəni, lə iləhə illallah kəlməsinin mənasını elə anladılar ki, bu, rububiyyətin ispatıdır. Lihəzə qalül məqsud əl-əvvəl huvə ər-rububiyyə. Ona görə deyirlər ki, ilk məqsəddir, rububiyyətdir. Və fikir ver günümüzdə olan şübhələrdən. Çıxıblar deyirlər ki, uluhiyyət müstəqil şəkildə şirk olmur. Gərək ona rububiyyət qarışsın. Yəni, bugünkü günün zəlalətlərindəndir. Necə ki, qabaqki gündə qabaqkılar, yəni, şirkə düşmüşdülər etiraf edərək ki, ilah nədir? Bugünkü gündə bunlar anlamadan əvvəlkilərin şirkini edirlər. Feyzə əsbətəl mər'u bin nazar ənnallaha və bir kəsdir nəzəri cəhətdən, elmi cəhətdən yox, nəzəri cəhətdən, yəni elmi yox, yəni şəriətə qaydan, vəhiyə qaydan cəhətdən yox, əqli cəhətdən, yəni nəzəri cəhətdən ispat edərsə ki, Allahdır yalnız yaradan mülk sahibi, bunu iqrar edərsə, mömin olur. Fəl-mütəkəllimunə hinə təəssəru bil-yunən və kəlam əhlidir Yunan fəlsəfəsindən təsirləndiyi üçün, onların mədrəsəsindən təsirləndiyi üçün nəzəriyyə, əqli dəlillər. Cəlu mənəl iləh racən lirubiyyə. İlah mənasını rubiyyətə qaytardılar. İlah mənasını rubiyyətə qaytardılar. Və lizəlikə təcidu ənə təfəsir el-mütəkəllimin lil-iləh ələqəunil. Ona görə də görürsən ki, kəlam əhlinin, mütəkəllimlərindir ilah təfsiri iki mənaya qayıdır. İki mənaya qayıdır. Günümüzdəki əşari, mətrudi və həmçinin tezə zəlalət əhli çıxıb, yəni özünə həmbəli deyirlər və yaxud başqaları. Günümüzdə o qədər yəni belə firqələr var, hansılar ki, uluhiyyəti danıb rubiyyəti yozurlar. İki məna verir, iki təfsir verirlər kəlam əhli. Kökü budur. Yunan fəlsəfəsi, ondan sonra götürüblər kimlər? Mütəkəllimlər, kəlam əhli. Günümüzdə də yəni bu şübhələri yayan kökündə kimlər durur? Kəlam əhli durur və iki məna gətirir. Birincisi, mən yəqul əl-iləh vəl-qadr əl-ixtira. İlah deyir, yəni ixtiraya qadir olana deyilir. Yeniliyə, yaratmaya qadir olana. Budur ilah. Yəni, xas məna, ilah sözünün xas mənası nədir? Bir ixtiraya qadir olan. Bu birinci məna. İkinci məna isə, yəni xalikdə, yəni yaradan. İxtira, yəni yaradan. İkinci məna nə deyir? Və huvə qavlül əşairə. Bu da deyir, əşairilərin sözüdür. Məruf sözlərində, məşhur sözlərində nə deyirlər? Ənnəl iləh huvəl müstəqnin əmmə sıvah əl-müftəqir iləhi kul məədə. Hər şeydən ehtiyacsız olan, hər bir şey ona möhtac olan. Yəni, bunların tərifinə bax ilaha. Hər şeydən ehtiyacsız olan və hər bir şeyin ona möhtac olan. Yəni, sən
şirk meyarını necə qoyacaqsan, əgər bu ilahdırsa? Hə? Demək ki, kim ki ehtiyacsızdır hər şeydən, hər şey ona möhtacdırsa, elə bir məxluq varmı? Var elə bir məxluq, yoxdur. Demək, Allahla yanaşı Allah yoxdur mənasına gəlib çıxır da, düzdür? Əgər məxluq yoxdursa, xaliq var da elə, düzdür? Heç nəyə möhtac deyil, hər bir şey ona möhtacdır. Bu xaliqlik, rububiyyət mənasıdır da yenidə, düzdür? Çünki eləsinin ikincisi yoxdur. Aydındır. Demək, nə şirkləri istəyirsən elə uluhiyyətdə, ibadətdə? Şirkə düşməyəcəksən, çünki ilah mənasını pozmuş olmayacaqsan. Aydındır. Fikir ver zəlalətə. Hətta qalə əs-sənusi fi ummul bərahin, bu əşərlər deyirlər, ən məşhur kitablarında Sənusi, əşəri, yəni təməl imamlarından, təməl kitablarından, ummul bərahin kitabı, əl-məşhurə min əqaidihim, əqidələrində məşhur olan, deyir ki, fəmənə lə iləh illəllah, lə müstəqnən, əmmə sivah, və lə müftəqirə ilə iləhi kulli mə ədəh, illəllah. Deyir ki, lə iləh illəllahın mənası odur ki, Allahdan başqa elə birisi yoxdur ki, ehtiyacsız olsun və hamısı ona möhtac olsunlar. Yəni, lə iləh illəllahın mənası nədir? Allahdan başqa elə birisi yoxdur ki, ehtiyacsız olsun və hər bir şey ona möhtac olsun. Bu, bunun lə iləh illəllah təfsiri, batil təfsir. Və həzə yuqiru bihi Əbu Cəhil və yuqiru bihi Əbu Ləhəb. Və bunu deyir, Əbu Cəhil deyir, iqrar edirdi. Bunu Əbu Ləhəb deyir, iqrar edirdi. Siz əşarilərin lə iləh illəllah tərifini zatən deyir, Əbu Cəhil, Əbu Ləhəb iqrar edirdi. Ənnəhu lə əhəd yəstəğni əmməsi var. Çünki onlar da deyirdi ki, yoxdur belə birisi ki, Allahdan başqa, ki, hamısı ona möhtac olsun. O, heç kəsə möhtac qalmasın. Və huvəl mutəvahid bil istiğnə və hu mutəvahid fi iftiqar kulli şey iləyhi. Və Əbu Ləhəb, Əbu Cəhil bu cəhətdən deyir, tohid əhli idi. Çünki Əbu Cəhil, Əbu Ləhəb iddia edirdi, eytiqad edirdi ki, Allahdan başqası hamısı nədir? Ona möhtacdırlar. Ehtiyacsız yalnız odur. Hətta öz ilahlarını möhtəc sayırdılar Allaha. Aydındır. Və həzə yuqiru bihi müşrikul ərəb. Və ərəb müşrikləri bunu iqrar edirdi. Və yuqiru bihi kulli mən leysə bil mülhidin. Və dinsizdən başqa hər bir kəs bunu ispat edir. Yəni, ateistdən başqa hər bir kəs bunu ispat edir. Kim ki Allaha inanır, hamısı bunu deyir. Düzdür. Ki, yalnız Allahdır, ehtiyacsız və yalnız Allaha möhtacdır hər bir kəs. Aydındır. لِأَنَّ اللَّهُ وَالْغَنِيُّ الْعَظَمُ Çünki Allah da ehtiyacsız, əzam, ən böyük, ən qüvvətli. وَهَذَا مِنَ الْبَلَى الَّذِي مَشَى عَلَى كَسِرٍ مِنَ الْمُفَسِّرِينَ Və bu, deyir, yəni, o bəladandır ki, əksər təfsirçilər, deyir, yəni, bununla, deyir, addımlayır. وَكَسِرٍ مِنَ الشُرَّحِ الْحَدِيثِ Və bir çox, deyir, hədis şərhçiləri. Bir çox təfsirçilər və bir çox hədis şərhçiləri. Yəni, gələcək, gələn dərslərdə, şeyxin sözündən, şərhlərdə, yəni, şeyxin sözünə şərhlərdə ki, bir çox alimlər var hətta, bu məsələdə azıblar. Təfsir alimləri, bax, deyir, hədis şərhçiləri. Hətta əsbəhu yufəssirun əl-əl-uluhiyyə bir-rububiyyə. Yəni, ta ki gəlib o dönəm ki, uluhiyyəti rububiyyətlə təfsir ediblər. Fəhədəsə inhirafu kəbir və bunun səbəbi ilə də deyir, yəni, böyük bir çaşqınlıq baş verib. Fələ kulli qəvlin min həyəkunu əl-iləh müfəssirən bir rububiyyə. Bütün bu sözlərin hamısını izləsən, o təfsirçilərin, görəcəksən ki, hamısı rububiyyətlə təfsir edir ilah sözünü. Ləənəl qudra ələl-xalqi həzgi rububiyyətun. Çünki məxluqatın üzərindədir, qudrət göstərmək bu rububiyyətdir. Yəni, möhtacsız, ehtiyacsız və hər bir kəsin ona möhtac olması bu rububiyyətdir. Başqa mənası yoxdur bunun. Fəhiyyə min sifət-ül rububiyyə, lə min sifət-ül ülhiyyə. Və bu, rububiyyət sifətlərindəndir. Ehtiyacsız rububiyyət sifətlərindəndir. Hər bir şey ona möhtac olması bu rububiyyət sifətlərindəndir. Çünki hər bir şey ona
möhtacdır yaranmasında, hər bir şey ona möhtacdır ruzlanmasında, hər bir şey ona möhtacdır idarə olunmasında. Və odur ehtiyacsız yaranmaqda, odur ehtiyacsız ruzlanmaqda və odur ehtiyacsız idarə etməkdə. Və rububiyyət vəsfləri bu üçüdür. Yaratmaq, ruzlandırmaq və idarə etmək. Aydındır. Ələmə həsələ həzihi fil muslimin və tədəvəl həzəl qəvl və müsəlmanlarda bu baş verəndən sonra, aralarında bu söz yayılandan sonra sara muallimul iman əndə uləyikə və onlar üçün deyir, iman deyir, meyarı, iman deyir, müəllimi. Nə oldu? Kim ki iqrar edir ki, iki rəb yoxdur, nədir? İman, iman sahibidir, tohid sahibidir. Və yu'abbiruna an zalika alla yuqirra bi wujud al-ilahin. Və bunu deyir, nə cürnə ifadə edirlər? Deyir ki, iki ilahdir isbat etmə, yəni iki rəb isbat etmə olursa nə müvahid. Necə ki Allah Taala Quranda deyir, "Law kana fihima alihatun illa Allah la fasadat." Əgər deyir, göylərdə və yerdə Allahdan başqa ilahlar olsaydı, göylər və yer nə olardı? Fəsada düşər olardı. Yəni, fəsada düşər olardı. Deyir, görsən, rububiyyətdir, deyir. Yəni, əgər göylərdə və yerdə Allahdan başqa ilahlar olsaydı, fəsad olardı. Sanki, yəni, yaradanlar çox olsaydı, idarəçilər çox olsaydı, hər şey deyəcəkdir bir-birinə. Bunu qəsd edir. Amma ayənin məqsədi o deyil. Ayənin məqsədi o deyil. Yec'aluna hazihi al-aya dalilan ala isbat tafarrud Allahi bir-rububiyyah. Və bu ayəni dəlil gətirirlər rububiyyətin isbatına. Və deyirlər ki, hazihi al-aya hiya dalilu tamani. Bu ayə deyir, dalilu tamani-dir. Dalilu tamani nədir? Tamani yəni istilahlarıdır. Tamani yəni bir-birinə maneçilik törətmək, ziddiyyət yaratmaq. Yəni bu yaradır, o da yaradır. Sonra çəkişirlər. Başa düşdün? Buna deyirlər dəlil-i təməni. Bu ayədir, dəlildir ki, təməni yaranır. Yəni, ziddiyyət yaranır, çəkişmə yaranır. Əgər iki yaradan varsa, iki rububiyyət var, iki rəb varsa, çəkişmə yaranacaq. Amma məqsəd o deyil ayədə. Ayədə məqsəd o deyil. Ayədə ibadət olmaqdır. Aydındır. Və mənə zəlikə indəhum ənə vücudul iləhin yuqadı ən yətəsarrafı həzə fil mələkutihi və ən yətəsarrafı həzə fil cüz min mələkut və həzə fi cüz min mələkut. Qulların dediyinə görə hər kəsən öz idarəçiliyi, öz mülkündə idarə edəcək krallar kimi və bir-birlərini qıracaqlar. Fəsad budur, deyir. Göylərdə və yerdə fəsad budur. Göylərdə və yerdə, deyir, fəsad, deyir, budur. Və ləbuddə ən yəhsulə təməni və l-ittirab. Demək ki, yəni, iki rəb olması, ən azından iki rəb olması bir-birinə, deyir, yəni, maneçilik törədəcək, aləm qarışacaq. Lənnə həzə ləhu iradətun və həzə ləhu iradə. Çünki hərəsinin öz iradəsi, öz istəyi var. Birinin obrusu istəyindən müstəqildir, düzdür. Və istəklər üst-üstə düşməyəndə nə olur? Qarışır aləm, düzdür. Və cəlül iləh hünə huvə rab fi nəfsihi. Və burada ilah deyir, yəni rəb mənasına gətirirlər. Və lə həzə cəlühə dəlilən alə təvhid rububiyyə. Və o səbəbdən də görsən ki, təvhid rububiyyətə gətirirlər bunu. Aydındır. Və huwa qaya indəhum fədaxilə həzə fil muslimin. O qaya da onlarda bunun isbatıdır. Və bu müsəlmanlara daxil olub. Bu fikir, bu düşüncə. Və ləmmə dəxilə və təvəssə ənnəs fi ittibə məzhəbilə əşəyir və məturudiyyə və məqtəzilə və turuqil mütəkəllimin sarətəl qaya indəhum hiyə təvhid rububiyyə. Və budur müsəlmanlara daxil olandan sonra, bu elm geniş yayılandan sonra əşərlər, məturudilər, müqtəzilər və ümumiyyətlə kəlam əhli, yəni bu şübhələri yayandan sonra məqsəd nə oldu? Rububiyyətin isbatı. Yəni təvhid rububiyyə. Fəlihəzə ləm yəsir uləyikə indəhum müşrikin. Və o səbəbdən də fikir ver, bugünkü gündə şirk edənlər onlar üçün müşrik sayılmır. Bugünkü gündə ilahlar tutan, onlara ibadət edən, nəzir deyən, qurban kəsən, təvaf edən əşərlər, mətrudilər və digərlər, digər kəlam əhlinə görə nədir? Müşrik sayılmır. Ona görə bugünkü gündə görürsən ki, etiraz yaranır Muhammed ibn Abdülvahabın dəvətinə, Necid alimlərinin dəvətinə ki, siz müşrikləri yox, müsəlmanlara qarşı çıxmışsınız. Çünki onlar müsəlmandır, çünki onlar rububiyyəti təsdiq edirdilər. Aydındır. Bax, gətirir şübhəni. Nəticə nə olur?
Gətirib də ilahın tərifini gətirib. O tərifdən o tərəfə çıxsan, tərifdən o tərəfə çıxsan, olacaqsan xavaric. Yəni, sən müsəlman olanı təkfir edəcəksən, müşrik deyəcəksən ona. Aydındır. Və həzi əzəm fitnə həsələt fi sadd ən lə iləh illallah və təfsirihə. Və bu, ən böyükdir fitnədəndir baş verən, hansı ki, lə iləh illallah mənasındandır yayındırıb, onun təfsirindən yayındırıb insanları rububiyyət təfsiri ortalığa qoyaraq. Və lə həzi təcid fi əqaid əl-əşairə. Və o səbəbdən görsən ki, əşərlərin əqidələrində Sənusiyyətül Kubra adında kitablarında Ummul Bərahin adı daşıyan, yəni əqidə qayıdır, yəni köklü olan bu kitaba. Yəni, günümüzdəki əşərlər əqidəni götürürlər bu kitabdan. Deyir ki, Yəqulu fihə əl-iləh vəl-müstəqnin əmməsivəh əl-müftəqir iləyh kulli mə'ədə. Bəyək dediyimiz təfsiri, yəni. İlah odur ki, hər bir şeydən ehtiyacsız olsun və hər bir şey ona möhtac olsun. Və təfsir həzil kəlmə ələ həzə ənnəhu leysə hiyə kəlmə lə iləh ləlaq. Bu səbəbdən şeyx orada mətində deyir ki, bu cür nə təfsir etmək lə iləh ləlaqın mənasını, onun haqqını ödəmək deyil. İnnəmə hiyə kəlmə lə rabbə fil vücud illəllah. Bunun mənası yalnız odur ki, mövcudluqda, yəni hal-hazırda Allahdan başqa bir rəb yoxdur. Mümkün deyil olsun. Yəni sizin təfsiriniz budur. Halbuki deyir, ilah deyir, rəb mənasında deyil. Çünki uluhiyyət bir maddə daşıyır, rubiyyət başqa maddə daşıyır. Və li həzə səğ niyatı ismilləhi bi Rabbil ələmin və bu səbəbdən də deyir, Rəbbi Allah adına vəsif kimi gətirə bilirsən. Yəni, Rəbb sözünü Allah vəsifinə, Allah yəni uluhiyyədəndir, düzdür. Rəbb isə rubiyyətdəndir. Yəni, Rəbb Allahın vəsifi olur. Necə ki, Fatihə surəsində deyirik. Hə? Nə deyirik? Rabbil aləmin deyirik də. Hə? Elhamdülillahi, yəni Allah, o Allah ki, onun vəsfi nədir? Rəbbdir. Aləmlərin Rəbbidir. Aydındır. Yəni, eyni şey olsaydı, necə ola bilər? Allah, onun vəsfi də Allah olsun. Hə? Allah, onun vəsfi Rəbbdir. Aydındır. Bir-birindən ayrı olan mənalardır. Aydındır bu. Və deyir ki, və məqsəd burada odur ki, ənəl iləhiyyə əndəl mütəkəllimin və mə nəhə nəhvəhum huvə ərrububiyyə. Mütəkəllimlərdə və onların yollarını gedəndə, yəni mütəkəllim kimdir? Kəlam əhlində və onların yolunu gedən Əşəri, Məturudi, Muhtəzili və digərlərin ki, məqsədi nədir? İlahiyyət, uluhiyyətdə, rububiyyətdir. Və ləhəzədə əl-müşrikun və ləmə əl-müşrikin ilə təvassud bi həuləl ənvad. Və o səbəbdən də müşriklər və müşriklərin alimləri ölüləri vasitə tutmağa çağırırlar, çünki bu şeydə deyir, yəni tohidi pozacaq bir şey görmürlər. Tərif çünki bu deyil. Aydındır, tərif pozmuş sayılmırıq. Lənnə tohid əndəhum huva rububiyyət, çünki tohid onlar üçün nədir? Rububiyyətdir. Və l-qaidə əlləti bənə aleyhə istihsən-ı şirk və təsəhül və o qaydanın üzərində də şirki gözəl saymaq, şirkə səhlənkar yanaşmaq gəlib çıxır. Bu qaydanın üzərindən. Aydındır. Nədir ki, tohid kəlməsinin təfsiri düzgün verilməyib. Və zəlik ilə ənnəhum cəllü kəlməti tohid mənəhə əl-qudra ələl-ixtira. Və ənnəhu lə qadra ələl-ixtira və ələl-xalq illəllah. Yəni, mənası odur ki, yəni Allahdan başqa ixtiraya qadir heç bir kəs yoxdur. Allahdan başqa heç bir yaradan yoxdur. Və həzə yu'minu bihi Əbu Cəhil və Əbu Ləhəb və kullu mən qatələhumun nəbi sallallahu aleyhi sələm. Və buna deyir ələ Əbu Cəhil də, Əbu Ləhəb də və Allah Rəsulü sallallahu aleyhi sələm kimlərlə döyüşüb, məhz onlar hamısı iman etmişdilər zaten. Aydındır. Diyanaq burada kifayətlənək. Bir də bir fayda var, yəni İbn-i Seymindən yəni, çox gətirirlər şübhə əhli ki, Kəşf Şübhətin şərhində, məhz bu kitabın şərhində cahiliyin üzr olub-olmaması məsələsində. Çünki şeyx mətnində deyir ki, yəni burada istəyirik bəzi nüanslara toxunaq, yəni İbn-i Hüseyminin gətirdiyi sözlərə, deyir ki, mətnində şeyx rahimahullah, Muhammed ibn Abdülvahhabı qəsd edirəm, mətnində deyir ki, feynə keyzə arafta ənəl insan yəkfuru bi kəlmətin yuxricuhə min lisənihə və qad yəquluhə və huvə cəhilun fələ yəuzaru bil cəhil. Və sən deyir bildikdə ki, bir kəs, bir insan
ağzından çıxardar küfrü bir kəlmə, sözü deyər, cahil olar və cahilliyi də ona üzr olmaz. Bu sözə İbn Hüseymin rahimehullah təliq edir, izah verir. Və bu sözündən tutunublar, batil yönlərə yönəldiblər. Əslində isə şeyxin məqsədi burada nədir? Yəni, aşkardır. Və deyir ki, şeyx rahimehullah, şeyx İbn Hüseymin rahimehullah deyir ki, təliqən alə həzgil cümlə min kələmil müəllif rahimehullah. Müəllifin bu söz nədir? Təliq. Əvvələn, ilk öncə deyirik ki, lə əzunnə əşşeyxə rahimehullah lə yara əl-uzrə bil-cəhil. Mən elə zənn etmirəm ki, Şeyx rahimehullah, yəni Muhammed ibn Abdülvahab, cahilliyi üzr görməsin. Mən elə zənn etmirəm. Bax, görsən, bu sözündən üzr ilişdi. Görsən, üzr görür cahilliyi. Məyər, haçansa deyilib ki, burada məsələ cahilliyin üzr olub-olmasıdır. Gəlirik ona. Sonra deyir ki, Şeyx İbn Hüseymin rahimehullah, Allahumma illə ən yəkunə minhu təfritun bitarki təəllümi mislə ən yəsmə bilhəqqi fələ yəltəfəti iləyhi və lə yətəəlləm. Fəhəzə lə yəzuru bil cəhil. Allahümmə, ey Allahım deməkdə, illə yalnızdır o halda ki, yəni şeyh deyir, üzr görür cahilliyi, sonra deyir ki, Allahümmə, illə, ey Allahım, yalnız o hal ki, əgər örgənməkdə deyir, səhlənkarlıq göstərirsə, örgənmək istəmirsə, haqqı eşidir, qəbul etmir. Yəni, keçən dərslərdə dediyimiz, İrad küfrün göstərir, laqeytlik küfrün göstərir. O zaman deyir, onun üçün, yəni öyrənməyə deyir, üzünü çevirmədiyi üçün, marağı göstərmədiyi üçün cahilliyi üzr deyil. Məyər keçən dəfə belə demədik ki, nə şeyxin sözü bundan qabaqki dediyimiz sözlərlə eyni deyil ki, hə? Gör, fikir ver, hardan tuturlar, fırladırlar. Cümlənin əvvəlin gətirirlər, əvvəlində deyir ki, mən inanmıram ki, şeyx cahilliyi üzr görməsin. Yalnız bir istisna hal var ki, orada ola bilər, orada həqiqətən üzr deyil. Hansı haldır? İrad küfründə, laqeytlik küfründə. Örgənməmək, istəməmək örgənmək. Haqq var, istəmir örgənsin. Və şeyxin sözü budur. Əslində şeyxin sözü budur. İbn Hüseymin rahimehullahın sözü budur. Və innəmə lə əzunnu ənnə zəlikə minə şeyx. Ona görədir zənn etmirəm ki, şeyx belə deyə. Çünki onun bir başqa bir sözü var. Dəlalət edir ki, cahilliyi üzr görür. Çünki şeyxdən soruşulanda rahimehullahdan Əmmə yuqatil aleyhi. Yəni kimə qarşı döyüşülür? Şeyx cavab verir. Yəni İbn Hüseymin nəyi dəlil gətirir? Şeyx cavab verir. Nə cavab verir şeyx? Şeyx cavab verir Muhammed ibn Abdülvahabın sözlərini gətirir yəni dəlil olaraq. Ki nəyə görə cahilliyi üzr görmür? Nəyə görə görür? Deyir ki, Ərkanul İslam 5. İslamın deyir 5 rükünü var. İlk rükünü deyir, iki şəhadətdir. Qalan 4 rükünü də var. Əgər onu iqrar edərsə və səhlənkarlığından tərk edərsə kimsə. Fənəhnu in qatəlnəhu alə fi'lihə fələ nukəffiruhu bitərkihə. Biz deyir, onun feilinə görə deyir, tərkinə görə döyüşsək də tərkə görə deyir, təkfir etməliyik. Vəl uləmə ixtələfu fi küfrü tariki ləhə kəsələn min qeyri cuhudin. Çünki alimlər deyir, ixtilaf ediblər. O şeyləri inkar etmədən, səhlənkarlıqdan, tənbəlliyindən tərk edən barəsində. Yəni, qalan 4 dənəsində namaz, zəkat, oruc, həc bunları. Və lə nukəffiru illə mə əcmə aleyhi əl-uləmə kulluhum və huməş əş-şəhədətən. Lakin biz deyir, yəni, alimlər hamısı icma etdiyi şeyə ancaq görə təkfir edirik. O da nədir? İki şəhadətdir. Yəni, təkfir edirik şəhadəti tərk edənə görə. Edirik, hə? Nə oldu axırda nəticədə? Təkfir var, şəhadəti tərk edənə təkfir var. Hə? Burada deyirmi hansı formada tərk edir? Səhlənkar, tənbəllikdən və yaxud hansı haldan? Tənbəllikdən, səhlənkardan, bundan qabaq gəldi də, düzdür, tərk edib səhlənkarlıq göstərib, tərk edib tənbəllik göstərib, inkar etməyib. Hə? Deyildi də bu 4 rükün. Düzdür, şəhadətə gələndə nə tənbəllik keçərli oldu, nə səhlənkarlıq keçərli oldu. Düzdür, səhlənkarlıq nədir? İrad küfrü deyil. Hə? Yəni, şəhadəti insan tərk edib səhlənkarlığından. Bu nə cür nə olur? Bunun vəsfini bir dənə deyin. Bu, İrad küfrü deyil, nədir biz? Laqeytlik deyil, nədir biz?
Zaten özü deyir şeyx. Və İbn Hüseymin də təsdiqləyir. Deyir ki, laqeytlik küfrünə görə də ancaq. Sonra deyir ki, və eydən nukəfiruhu bəli tərif. Həmçinin biz təkfir edirik bildirəndən sonra. İzə ərafə və ənkara. Bilir və inkar edir. Fənəqulu ə'dəuna mə'anə ələ ənva. Bizə qarşı düşmənçilik eləyən növlərləndir. Birinci növ, hamısı Muhammed ibn Abdülvahab risalələrində var. Birinci növ deyir ki, Mən ərafə ənə tuhidə dinullahi və rəsulih. Bilir ki, tohid Allahın dinidir, rəsulunun dinidir. Əlləzi əzhərnəhu linnəz. O tohid ki, hansı ki, biz insanlara izhar etdik, göstərdik. Yəni, bunların rububiyyət vəsfi yox. Biz dediyimiz tohid, insanlara göstərdiyimiz tohid, bilir ki, bu tohid Allah və rəsulunun dinidir. Bax, bu bilir. Və əqarra eydan və həmçün təsdiqləyir də. Ənə həzil ətiqadət və deyir, təsdiqləyir ki, o daşlara, ağaclara, o bəşərlərə yaranan o etiqadlar var, onları vasitə tutmaq. İnsanların əksəriyyətinin dini, nə fikir ver, nəyə iqrar edir? İqrar edir ki, ənəhu şirkun billəhi. Vallahi şərik qoşmaqdır. Əlləzi bəəsallahu rəsuləhu sallallahu aleyhi ve səlləm və yənhənhu. Hansı ki, Allah rəsulü sallallahu aleyhi ve səlləm məhz bu səbəbdən göndərmişdi. Allah öz rəsulü sallallahu aleyhi ve səlləm bu səbəbdən göndərmişdi və qadağan etmişdi. Və onun əhli ilə döyüşmüşdü Allah rəsulü sallallahu aleyhi ve səlləm. Yəni şirk əhli ilə. Ki din bütövlüklə Allaha məxsus olsun. Və mə zəlikə ləm yəltəfit ilə təvhid və lə tuəllimuhu və lə daxilə fihi. Və bununla yanaşı iqrar edib fikir ver. Bilir insan, bilir haqq hardadır. Necə ki, günümüzdə olan müşriklər bilir haqq hardadır, fikir ver. Bunlar tutacaqlar ərafə, bildi. Görsən, bilir. Bilirə qaytarır, cahil deyil. Amma yox, elə deyil. Fikir ver, bilir haqq hardadır. Bilir ki, bu din haqqdır, amma ona deyir, üst tutmur. Örgənmək istəmir onu. Nədir bu? Laqeytlikdir də yenidə. Deyir ki, Ləm yəltəfit ilə təvhid. Təvhidə deyir, üzün tutmur. Və lə təəlləməhu. Onu öyrənmir. Və lə dəxələ fihi. Və təvhidə heç daxil olmayıb. Nə də şirki deyir, tərk etməyib. Fəhvə kəfirun nüqatilhu bi küfrihi. O deyir, kafirdir və küfrünə görə onunla döyüşürük. Ləənnuhu ərafə dinə rəsul. Çünki o, Allah rəsulun dinin bilib. Fələm yəttəbihu. Və ona tabi olmayıb. Və ərafə şirk. Və şirki də bilib və onu tərk etməyib. Mə ənəhu lə yubğidu dinə rəsul. Bununla yanaşı, fikir ver, bax, nüans buradadır. Bununla yanaşı, Allah rəsulunun dininə nifrət etmir. Və lə mən dəxələ fihi. Və ora deyir, daxil olanlara da deyir, nifrət etmir. Və şirki də deyir, tərifləmir heç. Və insanlara şirki də bəzəmir. Fikir ver, hələ bu adam belə kafirdir. Sonra deyir ki, ikinci növ kafirlərdən, yəni bunlar hamısı kimlərdir? Bizim deyir, düşmənlərimizdir, dəvət düşmənləridir. Tohidə dəvət edənlərin düşmənləridir, deyir. Həmin dövrdə olub. Və İbn Hüseymin Rahiməhullah, yəni Muhammed İbn Abdülvahabdan yəni, bu hissələri gətirir ki, yəni şeyx deyir, yəni bu kəsləri üzr görmür, sayır orada dörd növ və axırda gətirir, yəni xülasasını deyirəm də, axırda gətirir kimləri ki, üzr görür. Kimlərə ki, cahillikini ona üzr görür. Yəni, bunların hamısını oxumağa sadəcə vaxtımız məhduddur. Ona görə hamısını oxumuram. Yəni, bilən bilir bunu. Yəni, birinci növünü oxudum və ikinci, üçüncü, dördüncü növü ondan daha betərdir. Sonra deyir ki, Əmməl kəzb vəl buhtən. Qaldı ki, o yalan və böhtan ki, bizə atılır. Güyəm ki, biz ümumən təkfir edirik. Ümumən də, yəni, ümumiliyə salıb hamını təkfir edirik. Və nucibul hicra ileynə. Yəni, ümumən təkfir nədir? Fərq qoymadan. Hamısını təkfir edirik. Cahil oldu, təqlidçi oldu, təvilçi oldu. Yəni, hamısını təkfir edirik. Fərq qoymadan. Bu dil bizə atılan nədir? Böhtandır. Hə? Çünki, bax, burada. Təkfir. Cəza növüdür. Nəyə görə deyirik cəza növüdür? Çünki deyir ki, biz bunu təkfir edib və buna qarşı döyüşürük. Cəzadır, cəza deyil. Hə? Dəfələrlə şeyx
bu cür nə çıxışları edib və onun nəvələri, onun övladları, onun tələbələri və ümumiyyətlə Necid alimləri günümüzə qədər hamısı bu şeyləri təkrar-təkrar deyib bizə, aşılayıb bizə. Nədir? Cəza olaraq təkfir. Keçən dərsdə Salih Əli Şeyxdən də götürdük. Cəza olaraq təkfir etmək olmaz, ona hüccət qaldırmamış. Cəza olaraq təkfir etmək olmaz, ona hüccət qaldırmamış. Burada da söhbət qıtəldən gedir, döyüşdən gedir, ki cəzadan gedir. Nəyə görə biz onlarla döyüşmürük? Gələcək. Kimlərlə? Kimə ki hüccət qalxmayıb, onlarla döyüşmürük? Cahillik nə görə? Çünki heç kəs olmayıb olan başa salsın. Amma ki, bu eşidir haqqı və gəlmirsə ona, laqeytlik göstərirsə, bu artıq kafirdir, ona qarşı döyüşürük. Aydındır. Yəni, cəza ona üzərinə düşür. Cəza onun üzərinə düşür. Amma cahil, Allaha şərik qoşan cahil, biz deyir, onu təkfir etmirik cəza olaraq. Məyər ona müsəlman adı verir ki, məyər Şeyx İbn Hüseymin deyəndə müsəlman adından danışır ki, burada. İbn Hüseymin deyəndə deyir ki, qabaqda danışır onu. İbn Hüseymin burada gətirəndə deyir ki, cahili üzül məsələsi ixtilaflıdır. Və Şeyx Muhammed İbn Abdülvahab cahili üzür görənlər sırasındadır. Yəni, alimlər var ki, cahili üzür görmürlər. Yəni, insan cahildirsə və heç kəs yoxdursa, şirk edir, bir insan şirk edir və ona başa sana heç kəs yoxdursa, deyir, o yenə də cəzanı haqlayır. Axirət günü cəzanı haqlayır. Nəyə görə? Çünki tohiddə üzür yoxdur. Ha? Tohid fitrətləndir. Yəni, bəzi alimlər deyirlər ki, tohid fitrətləndir. Rəsullar gəlməmişdən qabaq da tohid və şirk məsələsini bilir. Və cəzanı da haqlayır, çünki Allah nədir? Ondan əhd alıb. Ayə var. Allah ondan əhd alıb. Şirk və tohid məsələsində. Və əgər hətta rəsul ona yetişməsə belə və bu qiyamət gününə gələndə, qiyamət gününə gələndə ona üzürlü deyil. Cəzanı haqlayıb. Aydındır. Və belə deyən alimlər var. Və deyən alimlər, yəni cümhur alimlər hansılar ki, deyirlər ki, yox, cəza yalnız ona rəsul gələndən sonra olur. Aydındır, rəsullar. Risalət ona çatmalıdır ki, ona hüccət qalxsın, ondan sonra ona cəza tərtib olunur. Muhammed İbn Abdülvahab da o qisim alimlərdəndir ki, hansı ki, bu cürdə üzür görür. Amma ki, adlandırmaq, şirk edəni, müsəlman adlandırmaq, bundan söhbət getmir burada. Aydındır, burada söhbət ondan getmir. Burada cəzadan söhbət gedir və cəzanı həmişə ayırıblar. Cəzanı həmişə ayırıblar adlandırmaqdan. Və ona görə heç bir kəlməsində, heç bir hərf belə tapa bilməzsiniz ki, şirk edənə müsəlman adı versin. Nə o, nə onun övladları, nə onun nəvələri, nə tələbələri, nə necd alimləri, nə günümüzə qədər gələn müasir alimlərdən. Gətirə bilməzsiniz bir dənəsində. Çünki bu söhbət deyil orada. Aydındır, cahillik məsələsi bu deyil. Və burada deyir ki, fəkkulli həzə min Kəzbi vəl buhtani, bütün bu şeylər deyir, bizə atılan deyir, yalan və böhtandır. Hansı şeylər? Ümumi təkfir etmək, ayırt etmədən, cahillə, cahil olmayanı. Çünki biz deyir, cəza vermirik də. Hə? Cahil olana cəza vermirik. Demək, biz ayırırıq. Ümumi təkfir etmirik. Bizə ümumi təkfir böhtanı atan yalan danışır adımızdan, düzdür. Həmçinin güya ki, bizə hicrət etməyi vacib görürük. Alə mən qadara alə izhar dini ki, kim dinin izhar etməyə bacarır, biz ona vacib edirik ki, bizə tərəf hicrət etsin. Güyəm ki, biz belə eləyirik. Və innə nukəffiru mən ləm yukəffir. Həmçinin kim ki təkfir etmir, biz onu təkfir edirik. Yəni, o xafif məsələdə, necə ki dəfələrlə deyilib. Şeyx burada deyir, hə? Güya ki, biz təkfir etməyəni təkfir edirik. Yəni, təkfir etməyən zəlatə düşür təkfir etməməklə müşriki. Amma güya ki, biz onu təkfir edirik, bu atılan böhtandır. Həmçinin və mən ləm yuqatil və misli həzə və ədaf ədaf. Güyəm ki, həmçinin döyüşməyəni də biz təkfir edirik.
Və bu kimi qat-qat deyir çoxlu deyir böhtanlar atırlar bizə və kullu hazm min al-kazbi wal-buhtan bütün bu şeylər deyir yalan və böhtandır. Ellezi yasudduna bihi nas an dinillahi və rasulihi. Bütün bu şeyləri deyir nəyə görə eləyirlər? Allahın dinindən və Rəsulunun dinindən deyir uzaq salmaq üçün insanları. Yəni haqq dindən, haqq dəvətdən, təvhid dəvətindən insanları uzaq salmaq üçün edirlər. Halbuki deyir bu izə kunna halbuki biz la nukaffiru men abada sanam ellezi ala Abdülqadir. Biz deyir, Abdülqadirin qəbri üzərində olan bütə ibadət edənə heç təkfir etmədik. Kimi təkfir etmədi? Abdülqadir Ceylaninin qəbri üzərində olan bütə ibadət edəni abidi. Yəni, bütə ibadət edən haçandan müsəlman sayılır ki? Adam dili ilə deyir ki, bu bütə ibadət edəndir. Bu müşrikdir. Biz bu müşriki belə təkfir etmədik. Hə? Bu, bütə ibadət edəni, abidi, təkvir etmədik. Nə də ki, deyir, Vassanəmin lezi alə qabrı Əhməd əl-Bədəvi. Əhməd əl-Bədəvin qəbrində olan deyir, bütə ibadət edəni deyir, təkvir etmədik. Və bunun mislindəkiləri deyir, pirə gedənləri, təkvir etmədik. Niyə görə? Li əcli cəhlihim, çünki onlar cahil idilər. Və ədəm mən yünəbihuhum. İki hissə var burada. Cahildir. Və heç kəs yoxdur onu başa salsın. Yəni, bunun imkanında deyil öyrənmək. Bundan qabaq demişdik. İmkanı olan və imkanı olmayan. İmkanı olan nədir? Laqeyddir, ərid, moriddir. Aydındır, iyarat küfründədir. Amma imkanı olmayan, əldə edə bilməyən üzürlüdür. Aydındır, cahillik onun üçün üzürlüdür. Fəkeyfə nukəffiru mən ləm yuşrik billəhi. Yəni, biz heç bunları təkfir etmədik. Yəni, şirk edən əhlini heç təkfir etmədik. Qaldı ki, Allaha deyir şərik qoşmayanı. Fikir ver. Qaldı ki, deyir Allaha şərik qoşmayanı. Biz deyir Allaha şərik qoşanı heç təkfir etmədik. Qaldı ki, Allaha deyir şərik qoşmayanı. Hansı ki, deyir bizə tərəf hicrət etməyib və bizim döyüşümüzlə döyüşməyib. Bu deyir bizə atılan deyir nədir? Böhtandır. Subhanaka həzə böhtanın azim. Aydındır. Ona görə deyirik ki, biz deyir, yuxarıda sadalanan dörd qisim insanları yalnız təkfir edirik. Li əcli məhəddət himli ləy və rəsulik. O da o səbəbdən ki, onlar Allah və Rəsuluna qarşı düşmənçilik göstərirlər. Allah və Rəsuluna qarşı düşmənçilik nədir? Şirk qoşması. Yəni, insan şirk qoşursa artıq Allah və Rəsuluna qarşı düşməndir. Bu, gələcək bu mənası qabaqda, keçən dərslərdə də götürmüşdük. Fərəhim Allahü müraən nəzara nəfsəhu və Allah deyir, o kəsədir, rəhm etsin ki, özünə deyir, qayıdır, özünə baxır. Və arafə ənəhu müləqilləhi və bilir ki, Allahla qarşılaşacaq. Allah deyir, ona rəhm etsin. Əlləzi əndəhul cənnə və nər bilir ki, Allahın əlindədir cənnət və cəhənnəm. Allah deyir, o kəsədir, rəhm eləsin ki, yəni, bu cür nə böhtanlara düşməsin. Şeyx burada bitirir kəlməsini. Və sallallahu alə Muhammedin və əlihi və səhbihi və səllim. Yəni, bu şeyxin sözüdür. İbn Hüseymin rahiməhullah bunu dəlil olaraq gətirir ki, Şeyx Muhammed ibn Abdülvahab cahiliyi əslində üzür görür. Amma mətində keçən cahiliyi nəyə görə üzür görmədi? Çünki onlar burada laqeydçilik göstəriblər. Sözün özündə də elə başa düşülür. Və dəlili də Muhammed ibn Abdülvahab elə gətirir orada. Ki, söz deyər, fərqinə varmaz, elə zənn edər ki, gözəl bir şeydir, necə ki, qabaqki müşriklər edirdilər, fikir ver, bu cahili üzürdür ona, yox. Çünki nə var orada? Maraqlanmaması, örgənməməsi, aydındır. Necə ki, İbn Hüseymin Rahiməhullah özü əvvəlində deyir ki, Şeyx Muhammed Rahiməhullah cahiliyi üzür görür, yalnız istisna o hal ki, insan deyir, örgənmək istəmir. Yəni, moriddir, laqeyddir, aydındır. Bu ilə kifayətlənir. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa anta astaghfiruka və etubu ilayk.